Ermənilər videoları şikayet edir. Videonu bəyənib rəylərdə Xankəndi Azərbaycandır yazın. Xocalıda erməni hərbi birləşmələri tərəfindən bastırılmış tələminə aşkarlanıb. Bu barədə Xarazan Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, Azərbaycan ordusunun mühəndis istehkam bölmələri azad edilmiş ərazilərimizin minalardan təmizlənməsi istiqamətində fəaliyyətlərini davam etdirir. Erməni hərbi birləşmələri tərəfindən Xocalı rayonu istiqamətində bastırılmış Ermənistanda istehsal edilmiş piyada əleyhinə Müdafiə Nazirliyi minalarının ibarət 5 ədəd tələmini aşkar edilib. Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən aşkar olunan minalar çıxarılaraq daşınıb və təhlükəsizlik qaydalarına riayət olunmaqla zərərsizləşdirilib. Paşinyan BMT Baş Assambleyasında çıxışı zamanı iddia edib ki, Azərbaycanın yeni təcavüz təhlükəsi var. Bu Şərq İqtisadi Forumunda etdiyi alibi qazanmaq gedişinin təkrarıdır. Erməni Başnazir Vladivostokda iddia etdi ki, Azərbaycan Ukrayna müharibəsindən istifadə edərək hücum edəcək. Ardınca 12 sentyabr təxribatı ilə Azərbaycanı hücum edən tərəf kimi göstərmək və bölgədəki sülh gündəliyini arxa plana keçirmək ssenarisini oynadılar. İndi BMT tribunasından Azərbaycanın yeni hücumu haqda xəbərdarlıq edir, paralel olaraq sərhətdə erməni diversiya qrupunun sızma təxribatı da daxil olmaqla hücumlar intensivləşir. Bu təxribatların məhz indi Paşinyanın New York'da olduğu vaxt intensivləşməsi də mən ölkədə olmadığım vaxt Azərbaycan hücum etdirəyinin dünyaya sarılmasına hesablanıb. Rusiya hakimiyyəti geniş miqyaslı əsir mübadiləsini səfərbərliyin elan edilməsi ilə eyni günə ona görə saldı ki, əsir mübadiləsinin əhəmiyyətini azalsın. Az Politika Info xəbər verir ki, bunu ABŞ Müharibə Tədqiqat İnstitutu özünün son hesabatında bildirib. İnstitutun hesabatında qeyd olunur ki, bütün Rusiya Federasiyası ərazisində səfərbərliklə bağlı Kremlin sərt mövqeyi böyük narazılıqla qarşılanır və hər kəs bilir ki, bunun adı qismən səfərbərlik olsa da əslində demək olar ümumi səfərbərlikdir. Bununla yanaşı isə bildirir ki, Azov komandirlərinin də daxil olduğu əsir mübadiləsinin səfərbərliklə eyni günə salınması bu hadisənin əhəmiyyətini kiçiltmək və millətçi şovinist kəsimin fikrini yayındırmaq məqsədi daşıyır. Belə ki, radikal millətçilər və şovinistlər, eləcə də hakimiyyətdəki şahinlər xüsusilə də Azov döyüşçülərinin Putinin yaxın adamı milyarder Viktor Medvedçukla dəyişdirilməsinin ümumiyyətlə bu döyüşçülərin indiyə qədər sağ qalmasının əleyhinədirlər. Ona görə də bəzi millətçi blogerlər Kremlə Putin denasifikasiyadan vazgeçdi, deyə sual verirlər. Çünki onların gözündə məhz Azov döyüşçüləri az qala Ukrayna millətçiliyinin, faşizminin simvolları hesab edilirdi. Elə Kremlin rəsmi təbliğat maşını da onlara eyni münasibəti göstərirdi. Lakin Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın vasitəçiliyi ilə baş tutan böyük miqyaslı əsir mübadiləsindən sonra Kreml təbliğatçıları və millətçilər bir növ əyani vəsaitlərini itirmiş oldular. Onların narazılıqları həm də bundan irəli gəlir. Maraqlıdır ki, minlərlə Çeçeni vaxtilə Mariupola göndərən və onların bir qismini itirən Çeçenistan rəhbəri Ramzan Kadyrov, Azov döyüşçülərinin və komandirlərinin Ukraynaya təhvil verilməsinə sərt reaksiya göstərib. Bununla bağlı paylaşımında Kadyrov yazıb ki, əsir mübadiləsi Ukraynanın şərtləri daxilində baş tutub və bu yol verilməzdir. Çünki onun döyüşçüləri Azovstal uğrunda döyüşlərdə həlak olublar, yaralanıblar, kontuziya alıblar. Hətta bircə Azov terrorçusunun belə təhvil verilməsi yol verilməzdi. Ona görə də təsadüfi deyil ki, Mariupolda döyüşmüş və indi də ön cəbhədə olan döyüşçülərimiz nəticə çıxarırlar əsir götürməmək. Yeri gəlmişkən Kadyrov Kremlin səfərbərlik qərarının Çeçenistanda yerinə yetirilməyəcəyini bildirib və bunu onunla əsaslandırıb ki, Çeçenistan artıq planı artıqlaması ilə doldurub. Lakin söhbətin hansı plandan getdiyini açıqlamayıb, nəhayət Putinin əsir mübadiləsi və səfərbərlik qərarını demək olar ən sərt və açıq münasibəti Donbasdakı separatçılığın təməlini qoyanlardan biri Kremlin sabiq müdafiə naziri məşhur polkovniki Igor Strekov bildirib. Bununla bağlı şərhində Strekov yazıb ki, əsir mübadiləsinin səfərbərlik elanı ilə eyni günə salınması rusları alçaltmaqdır. Onun fikrincə, Ukrayna tərəfində döyüşən əcnəbi vətəndaşların və xüsusilə də Azov döyüşçülərinin və komandirlərinin təhvil verilməsi cinayətdən də betər addımdır. Bu cinayətdən və səhvdən də pisdir. Bu keçilə bilməyəcək axmaqlıqdır ya da açıq təxribatdır. Görünür, bunu prezidentin səfərbərlik elanından 2 gün əvvəl etmək olmazdı. Bəli, Azovçuları da dəyişdik. Bilirsiniz, bu necə görünür. Bax, belə xalqın qarşısına çıxdılar, onu Rus torpağı uğrunda ayağa qalxmağa çağırdılar və sonra isə bu çağırışa cavab verənlərin başlarına batırdılar açıq şəkildə gülərək və istehza ilə. Şəxsən mən səfərbərlik günündə bu cür sülh məramlılığı qəbul edə bilmərəm. Göründüyü kimi Putin səfərbərlik elanı əsir mübadiləsi və digər qərarlarından sonra olduqca çətin duruma düşüb. Bir tərəfdən millətçi və şovinist kəsin, digər yandan isə müharibə əleyhinə olan və övladlarını ölümə göndərmək istəməyən əhali ilə üz-üzə qalıb.
Səfərbərliyin baş tutmayacağı, baş tutsa da nə dərəcədə ümidləri doğrulacağı bəlli deyil. Ruslar nə yolla olursa olsun ölkədən qaçmağa çalışırlar, əyalətlərdə və iri şəhərlərdə müharibə əleyhinə aksiyalar çoxalır. Yenə də işğal olunmuş ərazilərdə saxta referendumun necə keçiriləcəyi hələ məlum deyil. Digər yandan Ukrayna ordusu əks hücum əməliyyatlarını qərbdən ağır silahlar almağa davam etdirir və güclənir. Nüvə şantajı və hədə qorxuları işə yaramır. Rəsmi Kiyev işğalçı ordu Ukraynadan tam çıxmayınca danışıqlar masasına oturmur və s. Bütün bu sadalanan və sadalanmayan və həlli olduqca müşkül problemlərin isə bircə mənbəyi var 24 fevralda verilmiş işğal qərarı. Bu adi bir xəyanətdir, məğlubiyyət və vətənin təslim olması prosesinin davamıdır. Konkret Az xəbər verir ki, bu fikirləri politoloq Qrant Melik Şahnazaryan öz Facebook səhifəsində yazıb. O, Paşinyanın BMT-də Azərbaycan Prezidenti İlham Əliyevə xəritə ilə bağlı xahişinə münasibət bildirib. Qəribədir, Paşinyanın Əliyevə Ermənistanın xəritələrini təhvil verməyi təklif etməsi, ona görə də ölkəmizin sərhədlərini tanınmağa hazır olduqlarını bildirməsi çoxlarına normal göründü. Necə ki, bu Azərbaycanın maksimalist istəklərini üzə çıxaran sualdır. Bu, yeni biabırçı hadisələrin başlanmasına işarədir. Heç bir dövlət başçısı belə bir təklifə baxmağa heç evinin tualetində oturub icazə verməz, nəinki BMT tribunasından. Paşinyanın Əliyevə təklif etdiyi gündən budur. Bu, adi bir xəyanətdir, məğlubiyyət və vətənin təslim olması prosesinin davamıdır. Paşinyan belə bir təkliflə Ermənistanın bütün ərazisinə sahib çıxmasını müzakirə obyektinə çevirir və bunu təkcə bu cür bəyanatlarla deyil, konkret hərəkətlərlə edir. Bilirsiniz ki, Ermənistan hakimiyyəti bir neçə gündür bütün ölkəni bomba və raket hücumlarına hazırlayır. İrəvanın həyətlərində, məktəblərində və digər müəssisələrində insanlar davamlı olaraq sığınacağa qovulur, təlim xəbərdarlığı elan edilir və s. Belə görünür ki, onlar heç bir qəbahət görmürlər, axı vətəndaşlar maksimum dərəcədə qorunmalıdır. Amma sonda hər şey əksinə olacaq. Çünki məsələn, İrəvana raket hücumu ehtimalını ictimai müzakirə meydanına çıxarıb mümkün ssenariyə çevirsəniz, o zaman düşmən bu ehtimalı nəzərdən keçirməyə başlayır və müvafiq nəticələr çıxarır. Belə çıxır ki, Paşinyan öz siyasəti ilə əvvəlcə bütün Ermənistan ərazisini hədəfə çevirib, sonra isə Əliyevin xəritələri əsasında məhz həmin ərazinin Azərbaycanın mülkiyyəti məsələsinin müzakirəsinə başlayıb deyə erməni politoloq bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan BMT Baş Assambleyasının 77-ci sessiyasında çıxış edib. O çıxışında sentyabrın 12-sindən 13-ünə keçən gecə Azərbaycanın Ermənistana hücumundan danışıb. Onun sözlərinə görə Azərbaycan Ermənistan ərazisinin bir hissəsini işğal etməyə hazırlaşır. Paşinyan İlham Əliyevə xahişlə müraciət edərək Bakının tanıdığı Ermənistanın xəritəsini göstərməsini istəyib. Siz Ermənistanın ərazi bütövlüyünü tanıdığınız və ya tanımağa hazır olduğunuz Ermənistan xəritəsini göstərə bilərsinizmi deyə Paşinyan Azərbaycan prezidentinə müraciət edib. O Azərbaycanın Qarabağdakı separatçıların bütün nümayəndəliklərini blokladığı barədə də şikayət edib. Paşinyan beynəlxalq ictimaiyyəti Ermənistan və Azərbaycan sərhəddində missiyalara cəlb etməyə çağırıb. Azərbaycan fəal şəkildə Ermənistanın bütün cənub və şərqinin eləcə də Ermənistanın paytaxtı İrəvanın ona məxsus olduğunu bəyan edir, Paşinyan deyib. Erməni mediası isə onsuz da günü Qara Paşinyanı növbəti biabırçılıqda ittiham edib.